Ümumdünya Səhiyyə Təşkilatına üzv olan dövlətlərin beynəlxalq səhiyyə qaydalarına düzəlişlər edilməsi ilə bağlı danışıqlarda görünməmiş irəliləyişlər əldə edilib. Gələn həftə 77-ci Ümumdünya Səhiyyə Assambleyası ərəfəsində ölkə nümayəndələri bir neçə qalan məsələni nəzərdən keçirmək üçün görüşəcək. İştirakçı dövlətlər beynəlxalq səhiyyə qaydalarına hərtərəfli təməlqoyucu düzəlişlər paketi ilə razılaşıb. Düzəlişlər COVID-19 pandemiyasının bitməsindən sonra ölkələr tərəfindən edilən 300-dən çox təklifə əsaslanır. Dövlətlərin beynəlxalq narahatlıq doğuran ictimai sağlamlıq, fövqəladə hallarına hazırlaşmaq, aşkar etmək və cavab vermək qabiliyyətini gücləndirmək üçün nəzərdə tutulmuş bu düzəlişlər Ümumdünya Səhiyyə Assambleyasında təqdim ediləcək paketin bir hissəsi olacaq. Ümumdünya Səhiyyə Təşkilatı sessiyası 2024-cü il mayın 27-sindən iyunun 1-inə dək keçiriləcək. Tərəflər arasında danışıqlar yekun dəqiqləşdirməyə ehtiyacı olan bir neçə qalan məsələləri yekunlaşdırmaq üçün bu həftə yenidən görüş olacaq. Alimlər xərçəngin yaranmasını 7 il əvvəldən aşkarlamağın yolunu tapıblar. Böyük Britaniyanın Oxford Universitetinin alimləri son araşdırmalarının nəticələri ilə bağlı xərçənglə mübarizəyə mühüm töhfə verib. Onlar qanda olan təhlillərə əsaslanaraq müəyyən zülallarla xərçəngin müxtəlif formalarının inkişaf riski arasında əlaqəni tapıb. Tədqiqatda 1463 zülal təhlil edilib və bunlardan 371-i xərçəngin 19 formasından ən azı birinin inkişaf riski ilə əlaqələndirilib. Bu deməkdir ki, elm adamları bu zülalları təhlil edərək xəstəliyin yaranma riskini hələ çox əvvəldən müəyyən edə biliblər. Bu mühüm kəşf xərçəngin erkən diaqnozu və qarşısının alınması üçün yeni perspektivlər açır. Alimlər tərəfindən aparılan başqa bir araşdırmaya xərçəngin 337.822 nəfərin genetik məlumatlarından hazırlanmış təhlil daxildir. Nəticədə 9 müxtəlif növ xərçəngin inkişaf riskinə təsir edən 40 zülal müəyyən edilib. Bu xərçəngin erkən diaqnostik və qarşısının alınması üçün əhəmiyyətli daha bir tədqiqat sayılır. On il ayaqdan əlil olan insanın bədəninə yerləşdirilən çip sayəsində yeriyə bilib. 40 yaşlı hollandiyalı Gert-Jan Oskam 12 il əvvəl velosiped qəzası nəticəsində iflic olub. Bu aparat xüsusi beyin implantları sayəsində işləyir. 40 yaşlı hollandiyalı Gert-Jan Oskam 12 il əvvəl velosiped qəzası nəticəsində iflic olub. Bundan sonra uzun müddət əlil kimi yaşayıb. Lakin indi onun bədəninə yeridilən aparat xüsusi beyin implantları sayəsində işləyir. Gələcəkdə bu cür implantlar onurğa beyni zədəsi olan minlərlə insana kömək edə bilər. Kəşfin müəllifləri İsveçrəli tədqiqatçılardır. Əməliyyatı Lozan Universitetinin neyrocərrahı professor Jo-Jane Block həyata keçirib. Oskamda kəllə sümüyünün hər tərəfində beynin hərəkəti idarə etməkdə iştirak edən nahiyələrinin üstündə diametri 5 sm olan 2 dəyirmi dəlik kəsilib və 2 disk formalı implant yerləşdirilib. Bu implantlar naqilsiz olaraq beyin siqnallarını xəstənin etmək istədiyini başındakı dəbilqəyə bərkidilmiş 2 sensor ötürür. Xüsusi alqoritm bu siqnalları onurğa beyninin ətrafına quraşdırılmış və sinir uclarını birləşdirilən başqa bir implant vasitəsilə ayaq və ayaq əzələləri üçün təlimatlara çevirir. Əməliyyatın nəticələri dünyanın ən qədim və nüfuzlu elm jurnallarından biri olan Nature jurnalında dərc olunub. Ailələrdən gözləntilər və davamlı tənqidlər uşaqlarda özünə inamsızlıq və şəxsiyyət problemlərinə səbəb olur. Bu, onlarda uğursuzluqdan qorxma və potensiallarından tam istifadə etmələrinə mane olur. Mütəxəssis klinik psixoloq Kaan Üçyıldız bildirib ki, ailələr uşaqlarına qarşı daha anlayışlı olmalı və həvəsləndirilməlidirlər. Ona görə də uşaqlara öz səhvlərindən dərs almağa imkan verməli, uğurları qeyd edilməli, uğursuz olduqlarında isə onlarla birlikdə olduqlarını göstərməlidirlər. Həmçinin psixoloq qəddar valideynli ailələrin əlamətlərini açıqlayıb. Bu cür ailələr həddindən artıq gözləntilərlə dolu olur və yüksək standartlar tələb edir. Daim tənqid və mənfi rəy uşağın fikir və hisslərinə hörmət etməmək, uşağı başqaları ilə müqayisə etmək, azadlığını məhdudlaşdırmaq kimi göstəricilər qeyd olunub. Özünə inamın aşağı olması, özünə hörmət problemləri, uğursuzluq qorxusu, anksiyeti və depressiya, sosial bacarıqlarda zəiflik, maddə asıllığı kimi riskli davranışlara meyl yaradır. Bu problemin qarşısını almaq üçün psixi sağlamlıq mütəxəssisindən kömək almaq vacibdir. Özünüzə və güclü tərəflərinizə diqqət yetirin və uğurlarınızı hər zaman qeyd edin. Özünüzü başqaları ilə müqayisə etməkdən qaçaraq məhdudiyyətlərinizi təyin edin. Limitlərinizi təyin etmək isə sizə vaxtında yox və yaxud hə deməyi öyrədəcək.
Tibb ictimaiyyəti Skittles konfetlərinin Rusiyada satışını qadağan etməyi təklif edir, çünki onlar hesab edir ki, Skittlesların istifadəsi nəticəsində gələcəkdə qızlarda sonsuzluq yaranır. Qadağaya dəstək verən həkimlər hesab edir ki, uşaqlar bu konfetləri yeməməlidir. Rəngli konfetlərin tərkibində olan E171 boyası, yəni titan dioksid, uşağın bədənində toplana və xərçəng riskini artıra bilər. Başqa bir səbəb isə qastritdir. Hədsiz turşulu şirniyyatlar bədəndə yaratdığı reaksiya nəticəsində allergiyaya səbəb olur. Rusiyada Skittles-ı Mars şirniyyat şirkəti istehsal edir. Həkimlərin tələblərinə şirkət nümayəndələri belə münasibət bildirib ki, Skittles və bütün qənnadı məlumatların tərkibində E171 daxil olmaqla sintetik qida rənglərindən istifadə etmirik. Məhsullarımızın istehsalındakı bütün ingredientlər Avrasiya İqtisadi İttifaqının və Rusiya Federasiyasının normativ sənədlərinin tələbinə uyğundur. Buna baxmayaraq bir çox bloqerlər mağazada satılan Skittles-lara yaxınlaşır, videolarını çəkir və qablaşdırmanın tərkibində həmin maddələrin olduğunu sübut eləyir. Xatırladaq ki, 2023-cü ildə Kaliforniyada böyrək, tiroid və mədə bağırsaq xərçəngi, eləcə də əhval pozğunluğu yaradan Skittles konfetləri dövlət tərəfindən qadağan edilib. Dünyanın ən məşhur tərəvəzlərindən biri olan kartof vitaminlər, minerallar və qida maddələri ilə zəngindir. Bununla belə onun faydalı xüsusiyyətləri hazırlanma üsulundan asılı olaraq əhəmiyyətli dərəcədə dəyişə bilir. Məsələn, kartof püresi ən zərərli qidalardan biri hesab olunur. Mütəxəssislər bildirir ki, pürenin hazırlanması zamanı qida lifi məhv olur. Dietoloqların sözlərinə görə kartofun tərkibində C vitamini, B vitamini, o cümlədən B6 vitamini, kalium, maqneziyum, folturşusu, lif və digər minerallar var. O həm də karbohidrat və enerji mənbəyidir. Ən yaxşısı kartofu qabıqlı bişirib soyudulmuş halda yeməkdir. Soyuduqda tərəvəzin tərkibindəki nişasta davamlı olur və qan şəkərinin səviyyəsinin artmasına kömək etmir. Əksinə, bu formada olan kartof faydalı bağırsaq bakteriyaları üçün qidaya çevrilir. Kartof püresi tamamilə fərqli bir məsələdir. Məlum olub ki, tərəvəzin bu cür hazırlanması həddindən artıq zərərlidir.